iyunun 19-u saat 00:45-dən saat 02:20-yədək Azərbaycan ordusunun bölmələri tərəfindən guya Ermənistan silahlı qüvvələrinin zod və arazəyən istiqamətlərində yerləşən mövqelərinin müxtəlif çaplı atıcı silahlardan atəşə tutulması barədə bu ölkənin müdafiə nazirliyinin yaydığı məlumat tamamilə yalandır, həqiqətə uyğun deyil. Bu barədə müdafiə nazirliyindən bildirilib. Qarşı tərəfin yaydığı bu məlumatı qəti sürətlə təkzib edirik deyə məlumatda vurğulanıb.